Bismillahirrahmanirrahim. Hər kəsə Allahın salam olsun. Allah gününüzü xeyir eləsin, dostlar. Bugün mən sizlə İmam Hüseyn barədə biraz söhbət edəcəm. Mən fanat dindar deyiləm. Mən elm adamıyam. Mənim ixtisasım riyaziyyatçıyam, mən fizikaçıyam, kimyaçıyam, mənim ixtisasım budur. Musiqiçiyam, rəssamam, mənim təbiətim budur. Mən yaradıcı bir adamam, Quran bir adamam. Və mən yaxşı dərzi olmuşam, sənətkar olmuşam, mən əlimdən gəlməni iş yoxdur. Mən fanat kimi baxmıram heç nə, mən hər şey içindəki bir reallığı, bir onun insan etdiyi tövsiyəni, əxlaqı görməyə çalışan bir adamam. İmam Hüseyn əslində kimdir? Baxırım, sosial şəbəkələrdə ona buna lağlaq edir, söz atan söz deyənlər var. Ki, atası belə oldu, anası belə oldu, öz atasını belə, anasını belə. Siz yadda saxlayın, İmam Hüseyn heç kimin atasını, anasından müqayisə olunması şəxsiyyət deyil. İnsan şəxsiyyəti o qədər, o vaxt böyük olur ki, o keyfiyyətlərinlə insanlardan üstündür. İnsanın keyfiyyətlərinlə, amalıyla, nəqidəsinə, əxlaqın. İmam Hüseynin böyüklüyü ondadır ki, İmam Hüseyn bir nümunədir. Ərəbdir, farsdır, kürddür, tatdır, hər kimdir, nə dəxil var. O insandır, bəşər evladı, o insan evladından nümunə olacaq bir şəxsdir. Nə mədər şəxsdir? Bu adam insanlığın, qorxmazlığın, çəkinməzliyin, mübarizliyin simvoludur. Təsəvvür edin, 30 min qoşuna qarşı 72 nəfərlə gedib mücadilə edəsən. Bilirsən ki, öləcəksən, geyinəsən, gedirsən, bəzəkli, ən yaxşı toy paltarın geyib gedəsən ölümə, mübarək bir ölümə. Bu, görün, nə deməkdir bu? Bu, olmuş şeylərdir, bunu min illərdə insanlar danışır, bu yalan şey deyil burada, heç nə şişirdilməyib. Olan şeylər danışılır. Və insanlar niyə İmam Hüseyni çoxdur? Məhz biz bu kütlə, bu kasıb cəmaat niyə İmam Hüseyni çoxdur? Çünki kasıb cəmaat həmişə varla tərəfindən əzilir, haqqı tapdanır, haqqı gənimsənilir, haqqı yeyilir. Onlara qarşı haqsız davranışlar filan fesmişan. Yezdin dövründə də rüşvətxorluq baş alıb getmiş idi. Hər kim ki, Yezidin vilayətini tanıyırdı, ona Beytulmaldan, büdcədən ayrıca pay göndərirdilər, pul verirdilər, mal alırdılar əllərindən bu dövrdə. Necə ki, bax, indiki öz başınalıqlar var, o dövrdə də həmin şeylər var idi, başa düşürsünüzmü? İmam Hüseyn buna qarşı mücadilə aparırdı ki, bunu yığışdırın aradan. Bu, haqsız bölgə olmasın, haqsız vergi olmasın, haqsız düzgün işlər olsun. Bax, bu işləri qarşı mübarək. Ona görə kasıb kütləsi sevir ki, İmam Hüseyn kasıbların düşüncəsinin adamı idi. O, onların nümunəsi idi. O, haqq uğrunda, ədalət uğrunda bu mübarizə aparırdı. Çünki bu əzilən xalq həmişə zülüm görüb, istidbal görüb, əziyyət gördüyü üçün bu varlılardan İmam Hüseyn buna qarşı mübarizə apardı. Və ona görə bir kasıb cəmaat İmam Hüseyni daha çox sevirlər. Niyə? Çünki İmam Hüseyn öz nəfs üçün vuruşmadı. O xalq üçün, millət üçün, əxlaq üçün, dinimiz üçün vuruşdu. Ona görə o heç kimin atasından, anasından müqayisə olunmalı bir şəxs deyil. Hər kəsin atasından, mənim atam da özüm üçün bir peyqəmbərdir, söz yox onda. Mənim atam da bir imamdır, söz yoxdur. Ancaq, gəlin görək, bizim atamızın, hansımızın atasına da İmam Hüseyn qədər tarixdə qalıb. Heç birimdə qalmayıb. Heç bir nəsil, bir iki nəsil davam eləmir. Adlarımız, sanımız da çıxıb gedir. İmam Hüseynin böyüklüyü bundadır. O, kasıb zümrənin tərəfdarı idi. Kasıb millətin, kasıb əhalinin, döyülmüş, ədmiş millətin haqqı üçün vuruşurdu. Bax, ona görə o əzizdir insanlar üçün. Çünki din ədalət tələb edən bir şeydir. Yezdin hakimiyyəti dövründə, Abu Bəkirin Osman hakimiyyəti dövrü illərində dəhşət dərəcədə Peyğəmbər tərəfdarının, Əli əleyhissalam tərəfdarlarınla bu Osman tərəfdarı, Əbbaşi tərəfdarlar arasında böyük çəkişmələr oldu. Onlar Beytülmalı özləri qohumlar arasında paylayırlar, özlərinə görə nə edirdilər, üzürən idilər. O kasıb küsub adamlara əl tutmurdular, onlara zülm edirdilər, məşəqqət edirdilər. Tarixi açıq vərəqliysən adamın qanı donur içərdə ki, bu necə vəhşilik dövrü olub bunların. Düzdür, onlar bir tarixdir. Osmanın da, Abu Bəkirin də, bir əli də, əlin ədalətinlə, İmam Hüseyn ədalətinlə bunlar heç bir müqayisə olması bir şey deyil. Mən yəni, dini fanatizm deyiləm. Ancaq insanın əbədi yaşarlığa layiq olmasının səbəbi nədir? Bax, odur əsas meyyar. Əlinin böyüklüyü kasıbların tərəfində durmaq idi.
O əzilən, zülüm edilən insanların yanında olmaq idi. Onlara gecələr heç kim görmədiyi şəkildə aparıb ehsanat verirdi, pay verirdi. Heç kim bilmirdi ki, bunu əli gətirib paylayır bu cəmaata. Əlinin böyüklüyü buydu. Əli öz qardaşı Əqilin əlinin içində bir daş qoydu. Əqil kör idi qardaş. Əqil çox böyük onun pəhlivan oldu. Biz Əli əleyhissalamı Fatimə anamızdan sonra evləndirən qardaşı Aqil olub. O deyib ki, mənə bir cəngavər nəslindən bir qadın al. Həqiqətən də sonra Ümbülbanın oğullar anası gələ, ikinci arvadı İmam Həzrət Abbasın anası olan qadın. Onlar Cəfərin anası olan qadın, bunlar çox şücaətli bir nəsli, pəhlivan nəslindən olan bir qadın idi. Ona görə də ondan elə Həzrət Abbas kimi qorxmaz bir oğul törədi. Həzrət Abbasın şücaəti haqqında danışanda deyirlər ki, Həzrət Abbas qolunun bir dikəslər, o qolu kəsiydi, yəni qolunu özü kəsdi qılıçla, dula tək qolunla mübarizə apardı. Dağ döyüş meydanında dala durmadı, ölümünə getdi. Bax, belə şeylər var. Ona görə də bu insanların adı ədalət tarixində, ədalət uğruna gedən savaş tarixində birinci yerdədir. Ona görə də dinimizin gözəlliyindəki bu incəliklərə, din əslində insanlara ədaləti, haqqı ədaləti, bölgünün, sosial bölgünün düzgün təbliğ etmək üçündür. Bunudur ki, Yezidin dövründəki bunu pozurdular, Maviyyənin dövründəki bu haqsızlığı, bu ədaləti pozurdular. İmam Hüseyin buna qarşı mübarizə aparırdı. Bunun üçün uğrunda getdi mübarizə. Ona görə bu millət İmam Hüseyini sevir. Çünki bu kasıb millətin tərəfdarıdır. Varlı adamlar bunu tərəfdarın tərəfində deyirlər. Çünki onların varlılar var, çünki onlar laqeyddirlər. Onlar elə belə baxırlar. Onlar bu dünyadan qafildirlər, yatırlar. Elə bilirlər ki, elə buruyla qutarı yox, sizi o dünyada asacaqları, xəbəriniz yoxdur bu xalqın malını talif yiyənləri, ha, tək bizə dair, bütün yer üzündəki. Bu haqq, ədalət söhbəti var, ha, din, İslam-ı din, bütün dinlər, elə bir Krişnə fəlsəfəsində, bunlar hamısı ədalət təbliğ etmək üçündür gəlib insanlara. Ona görə də İmam Hüseyin bizim üçün, ona görə əziz dişi bəyək dedim, o, kasıb zümrənin tərəfdarı idi. O hakimiyyət uğruna nizaminin də sirlər xəzinəsində belə bir qələt söz var ki, İmam Hüseyin vəzifə uğrunda, şöhrət uğrunda şəhadət oldu, nəfsinə qurban getdi. İmam Hüseyin nizaminin belə bir axmaq cümləsi var onun sirlər xəzinəsində. O da görsən ki, nizami də bu fəlsəfi dərin bilməyər, nədən bu ki, bu şeylər. Bizim tarixi şəxsiyyətləri çox da böyüdü, fişidir, dahi zat da öyle, bizim çoxumuz onlardan çox dahiyik. Bunları bizim gözümüzə nə dursun? Bunlar cazıf da qoyub. İndi biz onların səhvlərini görə bilirik. O qədər qələtlər var sizlər xəzinəsinin içərisində. Səhvlər var, nizaminin dünya baxışında səhvlər var. Siz oxumursunuz, ona görə də bunun mahiyyətinə varmaq istəmirsən. Ya tərcümə səhv gedib, ya nizami səhv yazıb. Bu ikisindən biridir. Ona görə də kimlərisə, kimlinsə ölçüb, kiminsə ağlı sözündən bunun 3 kitabını yazıb, bunun 5 kitabı var, bu filan söz dedi. Bu demək dahilik deyil. Dahilik həqiqətdir. Həqiqəti görülməsidir. İmam Hüseyin kasıb təbəqənin əhalisi, adamı idi, tərəfdarı idi. Peyğəmbər övladı idi. O peyğəmbərin ki, Məhəmməd peyğəmbər bütün Xədicənin milyardlarını, milyonlarını kasıblara heç nəsiz payladı. Ona görə də bu əbədilik adını qazandı. Yer üzündə Məhəmməd qədər ağıllı, sabatlı, müdrik bir insan, İmam Hüseyin qədər cəngavər bir insan, əleyhissalam qədər səxavətli bir insan olmuyor. Olmayacaq da bundan sonra. Biz hansımız bazarıq o yolda, yəni bunların yolunda, biz onun üçün, biz bəzən onun üçün bu ehsanatı veririk, bu işləri görürük ki, biz əli açıqlıq ilə İmam Hüseyinə bənzəməyə çalışaq. O öz canını fəda etdi xalq üçün, öz yerində. Bəli, bizim şəhidlərimizin də həyat məktəbi İmam Hüseyin məktəbiydi. Bizim şəhidlərimiz, gələcəm onun üstünə, bizim şəhidlərimiz Qarabağı, vətənimizi ya Hüseyin deyərək gedib müdafiə ediblər, yadda saxlayın. Hüseyin əqidəli insan olaraq. Ya Hüseyin demək, yəni mən Hüseyin əqidəliyəm. Hüseyin aşıqıyam demək odur ki, mən Hüseyin əqidəliyəm. Hüseyin, mən haqq üçün vuruşuram. Bax, bu deməkdir, ya Hüseyin demək. Haqq üçün vuruşanlar Hüseyinçilərdilər. Ona görə də İmam Hüseyinin şəhadətinə elə-belə baxmayın. O tarix üçün həmişə qeyd olun ki, deyir ki, biri yazıq ki, dədəsi dünən ölüb, onun xəbəri yoxdur. Ərəb deyil, ərəb olasın, söhbət ərəbdən getmir. Mən həmişə demişəm, bu nə deyirəm.
Biz dünyanın elm adamlarının kitaplarını oxuyuruq. Fizikanın, Newtonun qanunlarını, Einsteinin, Albertin, kimsə riyaziyyat fizika qanunlarını, kimya qanunlarını, nə bilim mən, fizika qanunlarını, bunları öyrənirik ki, biz həyatımıza tətbiq edirik. İşte, o qanunlar bizim kitab, onun millətinin fərqinə varmadan ki, bu yevreydi, bu yahudidir, bu rusdur, bu kimdir, kimdir. Biz bunları onlara tutaq ki, o millətinə görə eləmirik. O alimdir, onun bəşərə verdiyi töhfədir, ondan istifadə edirik. İslam dini də bizim. Ki, ərəbə verilsə də o bizim din bəşəriyyətin əxlaq qanunudur. Əxlaqdır bu başdan ayağa. Əxlaq, yəni bu çərçivədə, şəriətin bu hökmündə yaşamaq lazımdır. Bu cür davranmaq lazımdır həyatda. İslam qanunu da bizim əxlaqımızın qanunlarıdır. Bunun nəyi pisdir ki, sən deyir, oğurluq eləmə, quldurluq eləmə, alçaqlıq eləmə, əyyaşlıq eləmə, paxıllıq eləmə, onun bunun malını yemə. Bunun nəyi pisdir sənə? Bunun nəyidir, nə sən idir ki, namaz qıl, ibadət etmək, bəyəm, cahillikdir. O nadandır da, ibadət eləməyənlər nadanlardırlar. Onlar anlamalar ibadətin gözəlliyini. Orada çox dərin elmi şeylər var. Bir gün danışacağım sizə. Ona görə də İmam Hüseynin şəhadətin bugün 4-cü günü qeyd olunur. Hər birində İmam Hüseynə qədər olmağa arzu olurum, İmam Hüseynə aşıq olmağa arzu olurum. O saqqallı maqqallı aşalbanı gözəldən mödəldənlərin ağılına gələn danışılır, onlara baxışmayın. Onların bu işdən cahildir, onların xəbəri yoxdurlar. Bədbəxtlər onlar. Onlar anlamırlar ki, onlar İslam'a qulluq eləmirlər. Onlar xaçbərəs düşüncəsinə, yahudi düşüncəsinə xidmət edən insanlar İslamı parçalamaq üçün bu şeyləri edirlər. İmam Hüseyn aşıqlığı budur. Ona görə də İmam Hüseyn kimi bir şəxsiyyətin böyüklüyünə etimad eləmək bizim borcumuzdur. Necə ki biz bizim tariximizi, bizim dövlətimizi quran insanların Məmməd Əmini görsünüz, yad edirik hər il. Ondan sonra kimlər Şah İsmail Xətaini yad edirik. Bu, bugün Azərbaycan dövlətini quran Ülü Öndər Heydər Əliyevdir. Bax, 20-ci əsrdə, 21-ci əsrdə Heydər Əliyev qurub Azərbaycan dövlətini. 20-ci əsrin sonu, 20-ci əsrin əvvəllərində. Ona görə də bu insanlar Heydər Əliyevin də adı böyük şəxsiyyət kimi anılmalıdır. Ona görə bu insanları yad etmək bizim borcumuzdur, həmişə yad edəcəyik və bu xalqın əxlaqında, əqidəsində bir İmam Hüseyn əxlaqı var, bir İmam Hüseyn əqidəsi var, bir İmam Hüseyn sevgisi var. Heç vaxt onu bu xalqın canından çıxarmaq mümkün deyil. Mən İmam Hüseyn sevdalılara mükəmməl həyat hazırlayıram, kamil din, kamil düşüncə hazırlayıram. Allah ehsanatınızı, ibadətinizi, o ürək yanğınızı boşa verməsin, inşallah sağ əl dəftərinizdə sizin inşallah bunu qeyd edəsin. Var olun, çox sağ olun. Mənim babam Miskin Abdalın bir şeiri var, Aşıq Ələsiyyənin kitabında səhv edib onun adına da. Bu, İmam Hüseynin içində yazılmış şeirdir. Əxibiyyə beqibiqof, beqibiqof, həyyə bax-bax, həyyə həqi hakimsən sən, həyyə bax-bax, bağa bax-bax. Gözüm ağı sırp ayağı ki, geyək ağı gəzək bağın, könlü sevdi bu damağı, damağa bax, çağa bax, bax. Əziz ayda müsallaya sayə salsın bu nəvayan, sayə saldı bu nəvaya, səbəbsənsən bu qovqada, böyük ağa sağa bax, bax. Burada babamız nədən söhbət edir? Bu Miskin Ablan Şehid Ələsgərin kitabında Ələsgərin adına gedib. Bu, Çaldıran döyüşündə olan hadisələrin mənzərəsidir və İmam Hüseyn şəhadətinlə bərabər tutulan İmam Hüseyn yol nəslinə olan Şah İsmail Xətaiyə həsr olunmuş bir şeirdir ki, İmam Hüseyn kimi vuruşdu, İmam Hüseyn kimi millət üçün, haqq üçün vuruşan adam Şah İsmail Xətaiyə onun nəslindən idi və İmam Hüseyn şəhadətini burada Miskin Abdal vəsf edir, İmam Söyünün necə şəhid olmasının bu barədə danışacağım inşallah, var olun.